Belki de bu meclis en güzel tercümanı. Ne sorun, her bir tercümanı. Azat baba, sağ ol. Aziz gözlerim, oğullarımız. Ben gördüm, namus başı karışıklı. Yani bizi kalpler olan dinimizde ilk olarak bilimcilere salamlayan, sonra bizim elimizden de ekibimizlere salamlayan, vaziyemleri, olan yakın olan, kardeşlerine, bana kim karşı verildi. Gelen bütün konuları, vaziyem kardeş, burada ben çok olarak görüyorum. Sizin bu gibi yarışmamızın meksedi, tabii ki birinci sınıfın bir geçim hesabatını kuşaklar ilk olarak bir yıl ərzində keçdikləri, öyrəndikləri təriflərdən başlayan bu sözləri, ifadələri bugün sizə nümayiş etdirdilər. Görünür ki, uşaqlarımız bu bir ildə kifayət qədər yaxşı oxuyublar. Nəticələri də onların göstərdiyi belə də performansla çox gözəl idi. Mən övrənim bir üzr diliyirəm ki, bəyən bir işlə qədər mən buradan gedməyə məzul oldum. Tədbirin çox hissəsini görməmişəm. Amma hiss edirəm ki, elə sonuncu rəqsdən məlumat elə əziyyət çəkir bu uşaqların hazırlanması. Bu işdə yəni valideynlərin də böyük əməyə xidmət olub. Hər birinizə əmə başı olmamadan hər birinizə təşəkkür edirəm. Təbii ki, bu birinci sinirlərin uşaqların bəlkə də çoxu elə ailələr var ki, onların ilk mübarədir, ilk uşaqlarıdır. Mən bəzi valideynlərin gözündən o sevinci görürəm ki, onlar bir də sevinirlər, onların ilk uşaqları bir gün burada gözəl rəqs edir, şey edir, əlbanın təriflərindən ayrı sözlər deyir, şeylər oxuyurlar. Mən bütün valideynləri arzu edirəm ki, onların rəqlərində tutduğu niyyətlər, arzular, övladlar üçün yəni ki, bunlar ən yüksək, ən yaxşı arzulardır. Bu arzular həyata keçsin. Dünyamızda əmin-amanlıq olsun, ölkəmizdə müharibə olmasın, qəttəb olmasın. Dünya əmin-aman olsun, Azərbaycan xalqı da çox tolerant xalqdır, müharibə istəmir. Biz arzu edirik ki, bizim balalarımız heç vaxt müharibələrdə müharibə görməsinlər. Nə olurdu? Ən gözəl hissi ki, vətəni qorumaq hissi gözəl hissi, uşaqlar onu gözəl ifa edirlər. Mən onlara arzu edirəm ki, bizim oğlanlarımız olur. Əsgər həyatın, vətənə xidmət borcunu yerinə yetirsin, sağ-salamaq, hamısı evlərinə görürsün. Necə? Bizim bu gözəl oğlanlarımız böyüyənə qədər də Qarabağ problemi həll olsun və biz heç bir evdə, ailədə müharibə qorxusu yaşamasın. Gözəl biz oğlanlarımıza yaxşı gələcək arzu edirəm. Təhsil alanlarımızın çoxu sayımızda qızlar qıza oxumalıdır. Valideynlərə bir tövsiyəm odur ki, qız balalarının təhsilində qarmaq arası baxmayın. Qoy qızlar ümidlər, sabahlı olsun, ən azından orta ixtisas, yaxşılar ki, ailə təhsil alsınlar. Çünki onlar gələcək mənalarıdır, onlar tərbiyə edəndir. Bəlkə də siz bugün uşaqları üçün eləyəndə bəzi nəfsi çəkmişsiniz. Amma siz valideyn sabahlı olanlar, əldir, evliyi tapışırıb da evdə o dəstəkləyə bilir, yerini yetirəndir. O da hər şey yaxşı olur. Neysə, özəl bayramdır, çox sevdirik. Bizim körpü balalarımız, bugün onların sevincinə hamı xoşulmuşur. Bayların bu il yekun vurduğu bu birinci sinif, 11-ci ilə qədər davam edəsin və onlar 11-ci sinifi yüksək nailiyyətlə başa vursunlar, valideynlərlə, ata-ana, baba, nənə ilə sağ-salamlar böyüsünlər, xoşbaxt yaşasınlar. Bayramımız mübarək olsun. Sağ olun. Çok da çok bir tarih var. Kim?
okurum. Teşekkür ederim gibi sözler işlettirdi. Bir tane tavşan tülkünün geldiğini görüp yakındırdı. Mahreyi izlemek istedi. İngilizce.
Çağrılamamış günahı kısmet olsun. Ha, sen al, al ver onu. Ben her şeye de sen İngilizce bir hareketi alacağım. Gel bırak. Bir, iki, hareket sen alacağım. Al, al, al. Al, al. Ben de. İki atarım ya da saklarım. Geç sen de. Sen al bırak.